Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin və salatu və salamu ala şəfil ənbiya və mürsəlin, əmmə bəd. Deməli, bir qardaş bir dənə yazı göndərib, belə deyək, və yazıda qeyd olunur ki, deməli, Rafizlərin gətirdiyi bir şübhədir. Qeyd olunur, deyilir ki, bəs Ömərin Peyğəmbərdən sallallahu aleyhi və səlləm gələn hədisləri yandırması və hədis nəql edən sahabələri hədələməsi. Bir gün Ömər minbərdə cəmaat üçün xitab edərək dedi, ey cəmaat, həqiqətən mənə xəbər yetişib ki, sizin əlinizdə bəzi kitablar vardır. Bilin ki, Allahın yanında onların ən yaxşısı o kitabdır ki, onda doğru və düzgün mətləblər yazılmışdır. Heç kəs öz yanında bir kitab belə saxlamasın, bütün kitabları mənim yanıma gətirin ki, onlara qarşı öz nəzərimi bildirim. Cəmaat elə fikirləşdilər ki, o kitabları araşdıraraq ixtilafları aradan aparmaq istəyir. Buna görə də bütün kitablarını Ömərin yanına gətirdilər. Nəticədə isə Ömər onların hamısını yandırdı. Əhl-i sünnə mənbəsi İbn-i Sad, Təbəqatül Kübra, cild 5, səhifə 188, Xatib-əl Bağdadi, Təqyidül İlim, səhifə 52 və s. Tam mətni oxumuram, uzundur. Bir xeyli rəvayətlər qeyd olunub. Ümumiyyətlə, bu məsələ bu tərzdə, bu üslubda qoyulması batildir. Birincisi, niyə görə? Ona görə ki, bu gətirilən rəvayətlər ümumiyyətlə hamısı zəifdir. Gətirilən bu rəvayətlər hamısı zəifdir və munqatidir. Munqatidir, yəni qırıqdır sənədi. Yəni sənədi gedib, Ömər ibn Xəttabın zamanına, belə deyək, ulaşmır, çatmır. Ki, rəvayətləri mən qeyd edəcəyəm, bu bir. İkincisi, ümumiyyətlə, Allah deməli, Ömər ibn Xəttabın muradı burada, bu kitabları belə yığdırması və s. O olmayıb ki, Allah Rəsulunun hədislərini yandırsın və s. Sadəcə, bəzi xəbərlərdə qeyd olunur ki, onun zamanında çoxlu hədislər meydana gəldi və ehtimalən uydurma və zəif rəvayətlər, bəzi rəvayətlər mövcud idi o zamanda və o, onların aradan qaldırılması üçün belə bir əməl etmək istəyir. Lakin bu qeyri-adi bir şey deyil və ya burada bir şey belə, yəni şəriətə müxalif olan bir hal yoxdur. Çünki vaxtı ilə Allah Rəsulu da demişdi ki, misal üçün, məndən hədisləri yazmayın, sadəcə Quran yazın. Bundan da Allah Rəsulu məgər bunu deməklə və ya etməklə, məgər şəriətə müxalif nəsə bir şey mi etmişdi? Əlbəttə ki, yox ki, bu barədə rəvayətlər İmam Əhmədin Müsnəd kitabında, İmam Müslümin Səhih kitabında, Əd-Dariminin Əl-Müsnəd kitabında, Tirmizinin, Nəsəyinin Sünən kitablarında Əbu Səid Əl-Xudridən gəlib. Nə deyir? Deyir ki, لا تكتب عني شيئا سوى القران فمن كتب عني غير القران فليمحيه. Nə deyir? Deyir ki, məndən deyir, Qurandan başqa heç nə yazmayın. Və kim məndən Qurandan başqa bir şey yazıbsa, qoy onu məhv etsin. Yəni yox eləsin, belə deyək. Nəysə, başqa rəvayətlər də var, başqa ləfslərdə. Lakin mövzu uzun olmasın deyənə, tam bütün rəvayətləri gətirmirəm. Ümumən bunu qeyd edirəm ki, zamanında Allah Rəsulu sallallahu aleyhi və səlləmdə hədisləri belə deyək də, yazılmamasını istəmişdir. Lakin sonradan artıq sahabələr imanları gücləndiyi zaman buna icazə vermişdir və heç bir problem də bu məsələdə yoxdur. Amma rəvayətlərə gəlincə ümumən, bu barədə deməli 6 dana rəvayət var. 6 dana rəvayət var. Bu rəvayətlərin hamısı zəifdir və münqatidir. Zəif deyərkən, yəni söhbət hansı zəifdən gedir? Yəni sənədləri qırıqdır. Sənədində qırıq var. Birinci rəvayət, Hicrətin 230-cu ilində vəfat edən İbn-i Sadın Təbəqatül Kübra kitabı ki, həmin materialda da adı keçir.
Deməli, Ət-Təbaqatül Kübra kitabında 7-ci cild 187-ci səhifədə deməli, belə bir rəvayət edilir və rəvayəti edən deməli Abdullah ibn el-Əla'dır. Abdullah ibn el-Əla deyilir ki, qala əxbərana Abdullah ibn el-Əla qala səəltul Qasim cümlə aleyyə əhədisu fəqalə inna əhədisə kəsurat alə əhd-i Ömər ibn el-Xattab fəənşədən nəs ən yətuhu bihə fələmmə ətuhu bihə əmrun bi təhriqihə sümmə qalə məsnətun kə məsnəti əhlil kitəb qalə fəmə'nə əl-Qasim yəvməizin ən uqtub hədisən. Yəni, deməli, rəvayət edilir, dediyimiz kimi, Abdullah ibn-i Alədən elə demişdir ki, sual elədim Əl-Qasimə, yəni Qasim ibn-i Muhammed, yəni Qasim ibn-i Muhammed ibn-i Əbu Bəkirə, yəni Əbu Bəkirin nəvəsinə ki, hədislər barədə ki, hansı ki, bol olan hədislər, çox sayda olan hədislər və dedi ki, şübhəsiz ki, deyir, Ömər ibn Xəttabın zamanında deyir, hədislər deyir, çoxaldı. Baxın, nə deyir? Hədislər çoxaldı. Və o deyir, insanları topladı və onlara dedi ki, bəs yazdığınız şeyləri gətirin mənə, kitablarınızı gətirin mənə. Və hamısı gətirdi və ondan sonra onları yandırdı. Və sonra dedi ki, bəs yəni siz də əhli kitabın kitabını təhrif etdiyi kimi olmayın. Yəni Yahudi və Nəsranilərin nəzdində olan kitablar, yəni Tövrat və İncil olduğu kimi siz də eləncinə olmayın. Yəni öz kitabınızı, Quranı yəni təhrif etməyin. Yəni Ömər ibn Xəttab bundan nə ehtiyat edirdi? Ehtiyat edirdi ki, hədislər Quranla qarışar. Söhbət bundan gedir. Lakin bu rəvayət zəifdir. Niyə görə? Çünki yəni hədisi danışan Əl-Qasim ibn Muhammed o yəni Ömər ibn Xəttabın zamanında olmayıb. Yəni Ömər ibn Xəttabın xilafəti dövründə olmayıb. Nə zaman dünyaya gəlib? Əlinin xilafətində. Baxın, İmam Əz-Zəhəbi Siyar Aləmun Nübəla kitabında 5-ci cild 54-cü səhifədə deməli Qasım ibn Muhammed ibn Əbu Bəkiri tanıtarkən deyir ki, Vulidə Əyyül Qasim fi xilafəti İmam Əli bir yəni doğulmuşdur, yəni Qasım ibn Muhammed Əli ibn Əbi Talibin xilafəti dönəmində. Vəl xilafətu Ali radiyallahu anhu kənət beynə sənəti 35 və 40 hicriyə. Deyir, Əli ibn Əbi Talibin xilafəti olub, yəni xəlifə olub, hicrətin 35-40-cı illəri arasında. Və Ömər radiyallahu anhu tuvaffiyə fi sənəti 23 hicriyə. Lakin Ömər ibn Xəttab radiyallahu anhu hicrətin 23-cü ilində vəfat edib. Baxın, deməli Əl-Qasim Ömər ibn Xəttabın zamanını görməyib və ona görə də anlattığı bu rəvayət zəifdir. Niyə görə? Çünki sənədi qırıqdır. Baxın, sənəd qırıqdırsa deməli o hədis məqbul deyil. Əhl-i sünnənin hədis üsulunda qaynaqları, mənbələri buna dəlalət edir ki, yəni bu hədis nədir? Zəifdir. Zatən bunu deyir Əl-Müəllimi Əl-Yəməni elə zatən bu həmçinin qeyd olunur Təhzibül Kəmal kitabında 21-ci cild 317-ci səhifədə. Bu bir. Birinci rəvayət. İkinci rəvayət Əl-Xatib Əl-Bağdadi Rahiməhullah deməli, qeyd edir, təqyidül ilm, yeri gəlmişkən bu mənbə də zikr olunur orada. Yəni, mətni tam oxumayacağım, 52-ci səhifədə qeyd edir, sənədi oxuyacağım sadəcə, niyə görə? Çünki bizə
Çünki bu sənəddə zəifdir. Niyə görə? Çünki bu sənəddə zəifdir. Deməli, Əl-Xatib Əl-Bağdadi Təqiyidül İlm kitabında deyir ki, Əxbərənə Əl-Həsən İbni Əbi Bəkir, Əxbərənə Əbu Səhil Muhammed İbni Muhammed İbni Abdullah İbni Ziyad Əl-Qattan, Həddəsənə Abdullah İbni Rauh Əl-Mədəyini, Həddəsənə Şəbəbə, Həddəsənə Əbu Zəbr, Həddəsənə Qasım İbni Muhammed, Ən Umar İbni Xattab, Əl-Hədis, yəni hədisin mətni. Hə, deməli, bax bu sənəddə neçə nəfər adam var? 1, 2, 3, 4, 5, 6. Qasım İbni Muhammed ilə birlikdə 6 nəfər. İndi hədisin sənədini incələdiyimiz zaman belə bir fikir gəlir ki, birincisi, həmin rəvayətin mətnində orada qeyd olunmur ki, Ömər ibn Xattab radiyallahu anhu Allah Rəsulunun sünnəsini silmək istəyib və s. yəni aradan qalxmasını istəyib və s. necə ki, rafizilər bunu təqdim edirlər. Əsla buna dəlalət edəmir. Bu bir. İkincisi, bu rəvayətin də sənədi münqatidir, zəifdir. Niyə görə? Çünki Əl-Qasim ibn-i Muhammed biyaq dediyimiz kimi Ömər ibn Xəttabın dönəmini ulaşmayıb. Qasim ibn-i Muhammed anadan olub Əli ibn Əbi Talibin xilafəti dönəmində necə ki bunu deyir İmam Əz-Zəhəbi biyaq da dedim mənbəsini Ömər deməli Siyar Aləmün Nübələ kitabında 5-ci cild 54-cü səhifədə. Dolayısıyla bu hədis nədir? Münqatidir. Bunu deməli bir adını qeyd etdiyimiz Əl-Müəllimi Əl-Yəməni Əl-Ənvərül Kəşifə kitabında qeyd edir. Və deyir ki: "Və həzə münqatiyun əydən. İnnəmə vulidəl Qasim bədə vəfati Ömər bi bidi əşərə sənə." Deyir ki, bu hədis də həmçinin münqatidir, yəni zəifdir, yəni sənədi nədir? Qırıqdır. Səbəbi də yalnız Əl-Qasimin Ömər ibn Xəttabın vəfatından bir neçə il sonra dünyaya gəlməsidir, yəni doğulmasıdır. Yəni Əl-Qasim ibn Muhammed dünyaya gəlib, deməli, şeyin vəfatından, Ömər ibn Xəttabın vəfatından təxminən 10 neçə il sonra. Bunu deyir Əl-Müəllimi Əl-Ənvərül Kəşifə kitabında 51-ci səhifədə. Dolayısıyla bu rəvayət həmçinin nədir? Zəifdir. Bu rəvayət həmçinin zəifdir. Üçüncü rəvayət. Deməli, İmam Əs-Sənani Əbdürrəzzaq Əs-Sənani, Əbdürrəzzaq İbni Hüməm Əs-Sənani Əl-Müsənnəf adlı kitabda Kitabul Camidə Bəbu Kitabil İlimdə rəvayət gətirir. Rəvayətin sənədini oxuyuruq. Deməli, deyilir ki, Əxbərən Əbdürrəzzaq Ən-Məmər Ən-Zühri Ən-Urvə Ən-Ömər İbn-Xattab Əl-Hədis. Hə, bu rəvayət də münqatidir. Bu rəvayət də nədir? Münqatidir. Niyə? Çünki hədisin ravisi Urvə ibn Zübeyr anadan olub elə 23-cü ildə, icrətin 23-cü ilində. Ha, o il ki, hansı ki elə Ömər ibn Xattab da həmin ildə vəfat edib. Dolayısıyla onlar bir-birini görməyiblər və ya bir-birini eşitməyiblər və ya bir-birindən hədis duymayıblar. Yəni, dolayısıyla Urvə ibn Zübeyr Ömər ibn Xəttabın dönəmində baş verən bir olayı anlatmasını müşahidə etməyib. Yəni, müasir olmayıb o olayla. Bu səbəbdən də hədis nədir?
münqatidir və zəifdir. Necə ki bu rəvayətin mürsəl olduğunu, elə bu rəvayətin mürsəl olduğunu deyən alimlər Əbu Hatim, Əbu Zura, elə bunlar demişlər ki, hansı ki bunu qeyd etmişdir, demişlər ki, bu rəvayət mürsəldir. Dolayısıyla zəifdir. Bir etibara görə mürsəldir, bir etibara görə münqatıdır. Elə mürsəldir niyə görə? Çünki Ürvey ibn-i Zübeyir Ömər ibn-i Xəttabın dönəmini ulaşmayıb. O zaman olmayıb da belə deyir, dünyada olmayıb. Ona görə mürsəldir. Niyə görə münqatıdır? Çünki eyni məsələyə görə. Elə həmin zamana ulaşmayıb o səbəbdən. Bunu deyir, yəni Əl-Ələyi Camiyu Təhsil adlı kitabda 1-ci cild 236-cı səhifədə bunu qeyd edir ki, bəs Əbu Hatim və Əbu Zura bu rəvayətin mürsəl olduğunu demişlər. Həmçinin Əbülqasim Əl-Hənayi bu rəvayətin zəif olduğunu qeyd edir. Fəvaidül Hənayi Əv Hənəiyyət adlı kitabda 1-ci cild 579-cu səhifədə bu rəvayəti qeyd etdiyidən sonra deyir ki, Və huvə mursəlun ləənnə urvətə ləm yəlhəq Ömər ibnil Xattab. Deyir ki, bu rəvayət mürsəldir. Çünki Ürvə Ömər ibn Xattabın zamanına ulaşmamışdır. Yəni, o zamanda yaşamamışdır və s. Və sonra başqa bir mənbə, yenə də Əl-Müəllimi, Əl-Yəməni, Əl-Ənvarul-Kaşifa kitabında bu rəvayət barədə də deyir ki, nə deyir? Deyir ki, və həzə və insəhə hüccə limə qulnəhu. Fələv kənə Nəbi sallallahu səlləm nəhə ən kitabətilə hədis mutlaqan, limə həmmə bihə Ömər və əşara bihə aleyhi səhabə və əmmə uduluhu ənhə və li səbəbi əxir kəmə rəəytə ləkin əl-xəbər münqati ləənnə Urvə ləm yudrik Ömər. Açıq aydın, bax nə deyir? Uzun sözlər dedi, deyir, hətta deyir bu xəbər deyir, səhih olmuş olsaydı belə, demiş olsaydıq belə, hüccət olmuş olsaydı belə, Allah Rəsulu da vaxtı ilə hədisləri yazmağı qadağan eləmişdi. Lakin o bunu mütləq olaraq etməmişdi. Yəni, əvvəlcə bunu qadağan elədi, lakin sonra ona nədir? İcazə verdi yazılmasına. Yəni, əgər Ömər də bunu belə etmişdisə, yəni, bu o demək deyil ki, onu mütləq olaraq qadağan edib. Onu demək istəyir. Və sonra, elə, axırda nə deyir? Deyir ki, bu xəbər də nədir? Münqatidir. Çünki deyir, Ürvə Ömərin zamanına ulaşmamışdır. Ürvə, yəni Ürvə ibn Zübeyr Ömərin zamanına ulaşmamışdır. Bunu deyir Əl-Yəməni Əl-Ənvarul-Kaşifə kitabında 50-ci səhifədə. Dördüncü rəvayət onu rəvayət edir. Rəvayət olunub İmam İbn Əbdülbərin kitabında Cəmiyü Bəyanul İlm və Fədluhu adlı kitabda və rəvayətin sənədini oxuyacam, mətnini oxumayacam, yenə də mi kimi, çünki vaxtımız uzun olmasın. Deyir ki, həddə sənə, deməli, 1904 sayılı rəvayət. 1904 sayılı rəvayət. Deyir ki, həddə sənə Abdurrahman ibn-i Yəhiyyə, həddə sənə Umar ibn-i Muhammed, qalə, həddə sənə Ali ibn-i Əbdiləziz, qalə, həddə sənə Səyid ibn-i Mənsur, qalə, həddə sənə Xalid ibn-i Əbdilləh, ən Bəyan, ən Şəbi, ən Qarazətə ibn-i Kəb, qalə, xərəcnə fəşəyyənə Ömər. Bu deməli, Qarzə ibn-i Kəbdən olan rəvayətdir. Əl-Hədis, yəni hədisin yenədən mətnini oxumuruq. Deməli,
Bu rəvayətə gəlincə, bu rəvayət də həmçinin, yəni Ömər ibn Xəttabın, yəni hədisləri yazmağı mütləq olaraq qadağan etməsi barədə heç bir şey yoxdur. Elə, lakin Ömər ibn Xəttab bunu etmişdir. Nə səbəbdən? Ehtimalən onun zamanında bəzi zəif hədislər meydana gəlmişdir. Bu səbəbdən də onu deməli belə bir hadisə baş vermişdir ki, yəni bəzi yazılmış olan hədisləri yandırmışdır, belə deyil. Lakin bu rəvayətlər də yenə də dediyimiz kimi zəifdir. Niyə görə? Çünki bu rəvayət barədə də Sir Aləmun Nübəla kitabında İmam Əz-Zəhəbi deyir ki, qalə Əz-Zəhəbi, həqədə huvə kənə Umər radiyallahu anhu yəqul, əqillu əl-hədisən Rəsulülləy sallallahu səlləm və cəzərə qeyrə vahidin minə sahəbən bəssi bəssil hədis və həzə məssəbu li Ömər və li qeyrihi. Deyir, bu cür Ömər ibn Xəttab radiyallahu anhu, yəni Allah Rəsulundan hədislərin azaldılması yəni yönündə buna etmişdir və bunu edərkən sahabələrdən heç bir kəs ona qarşı hər hansı bir fikir söyləməmişdir. Və bu da hədislərin yayılmasında, yəni ehtimalən zəif hədislərin çoxalmasına səbəb olmaması üçün bunu etmişdir. Yenə də deyirəm, bu rəvayətdə yoxdur konkret o hissə ki, hansı ki, belə deyə də, hədislərin yandırılmasına etmişdir. O hissə yoxdur həmin hədisdə. Beşinci hədis, beşinci rəvayət daha doğrusu, İbn Əsakirin rəvayətidir, hansı ki, Tarix-ü Diməşq adlı kitabda rəvayət edir. Elə deyir ki, 67-ci cild 344-cü səhifədə Əxbərana Əbu Bəkir Vəcih İbni Tahir Ənbəana Əbu Hamid Əhməd İbni Əl-Həsən Ənbəana Əbu Səyid Muhammed İbni Əbdilləh İbni Həmdun Ənbəana Əbu Hamid İbni Əşşərqi Ənbəana Muhammed İbni Yahya Əz-Zühli Ənbəana Muhammed İbni İsa Ənbəana Yezid İbni Yusuf Ən Salih İbni Əbil İbni Əbil Əhtar Ən Zühri Ən Əbi Sələmə Qalə Səmiyyətu Əbə Hureyrə. Bax, bu hədisdir. Lakin burada da yəni yalnız o məsələ var ki, Ömər radiyallahu anhu deyir ki, bəs kim yəni hədisləri şey etsə, onu şallaqlayacağım. Bu belə bir söz deyil. Lakin bu hədis də zəifdir. Nə səbəbdən? Deməli, kitabı təhqiq edən İbni Əsakirin, Tarix-ü Diməşq kitabını təhqiq edən Şüeyb Əl-Arnavud, elə kitabın təhqiqində, haşiyəsində qeyd edir və deyir ki, İsnəruhu dayif lidafi Yezid ibn Yusuf və huva ar-Rahabi əs-Sənani Sənəu Diməşq və şeyxuhu fihi və huva Salih ibn Əbil Əhdar dayif eydən. Deməli, bu hədis zəifdir, isnadı zəifdir. Niyə görə? Deməli, Yezid ibn Yusufun zəif olması səbəbindən, hansı ki, Ər-Rahabidir, Sənanidir və həmçinin onun şeyxi Salih ibn Əbil Əhdar, hansı ki, o da zəif olan ravidir. Dolayısıyla bu rəvayətin sənədində iki dənə zəif olan ravi vardır. Bu da avtomatik olaraq, necə deyərlər, həmin hədisi zəif edir. Elə İmam Zəhəbi bunu deyir,
Siyar Alamun Nübala kitabında 2. cild 603. səhifədə. 6-cı rəvayət yenə də İbn Əsakirdəndir, Tarix-i Dimeşqdə. Rəvayətdə deyilir ki, Əxbərana Əbu Abdullah İbn İl-Bənna qıraat ən Əbi Tamam Əli İbn Muhammed ən Bəana Əhməd İbn Ubeyd ən Bəana Muhammedi İbn İl-Hüseyn ən Bəana İbn Əbi Xeysəmə ən Bəana Vəlid İbn Şüca qala həddəsəni İbn Vəhb həddəsəni Yəhiyə İbn Əyyub ən Muhammed İbn Əclən ən Əbə Hureyrə Əl-Hədis. Deməli, bu hədis də zəifdir, bu əsərdir daha doğrusu, zəifdir, sənədinin münqati olmasından, yəni sənədində qırıq var. Çünki Muhammed İbni Əclan elə Əbu Hureyrənin zamanına ulaşmamışdır və ya ondan hədis rəvayət etməmişdir. Necə ki, bu barədə Əl-Müəllimi Yəməni bu rəvayəti şərh edərkən qeyd edir, deyir ki, və min qavlihi fi zəlikə inni uhaddisakum əhadis ləv hədəstu bihə zəmənə Umər li darabəni bi durra və fi rivayəti li şəcci rəsi əqulu yurvə həzə ən Yəhiyə ibn Əyyub ən İbni Əclən ən Əbi Hureyrə və İbni Əclən ləm yudrik Əbə Hureyrə fəl-xəbəru münqatiyun qeyri səhih. Və deyir ki, deməli, həmçinin bu qəbildəndir sözlər ki, deməli, deyir ki, əgər mən deyir sizə Ömərin zamanında olan hədislərdən danışsam, deyir, o deyir məni deyir, döyər deyir və hətta deyir, başımı deyir, yarar deyir. Bax, belə bir ifadə işlədir və sonra deyir ki, müəllif deyir ki, Əl-Müəllimi deyir, deyirəm ki, bu hədisi Yəhiyyə ibn Əyyub rəvayət edib, o da İbn Əclundan, o da Əbu Hureyrədən və İbn Əclun Əbu Hureyrəyə ulaşmamışdır. Yəni, onun zamanında yaşamamışdır. Ona görə də hədis nədir? Münqatidir. Deyir ki, xəbəru münqati qeyri səhih. Yəni, xəbər münqatidir, zəifdir və səhih deyildir. Bunu deyir Ələnvərul Kəşifə kitabında 155-ci səhifədə. Beləliklə, xülasə, sözümün sonu buna dəlalət edir ki, bu rəvayət hansı ki, Ömərin zamanında baş verən bu olaylar barədə, deməli, rəvayətlər hamısı zəifdir, 6 dana rəvayətdir, hamısı zəifdir, heç birinin səhih rəvayətlə gələn sənədi yoxdur. Ona görə də bu məsələ batildir və rədd olunur və səhih deyildir və rafizilərin də bunu bir eyib kimi Ömər ibn Xəttaba, daha doğrusu ümumən Əhl-i Sünnəyə və xüsusən də Ömər ibn Xəttabı barədə gətirmələri yanlışdır və batildir və heç bir əsası da yoxdur. Müxtəsər, bu qədər, Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh.